Bu torpakta şehitlerin kanı var. Bu torpakta yiğitlerin andı var. Bayrağımız Şuşa'da dalgalanır. Yollar bizi Gelebeğe aparır. Bayrağımız Şuşa'da dalgalanır. Yollar bizi Gelebeğe aparır. Bu yol zafer yoludur. Bu yol zafer yoludur. Bu yol hakkın yoludur. Bu yol hakkın yoludur. Bu yol millet yoludur. Bu yol millet yoludur. Bu yol vatan yoludur. Bu yol vatan yoludur. Bu yolda yiğitler can koydu. Vatanı koydu. Bu yolda yiğitler can koydu. Torpağı korudu. Mən Əhmədova Könül, Vəliyyətin qızı, yoldaşım şəhid baş leytenant Abbaslı Arif Firuzovdur. Biz 2018-ci il 2 sentyabrda ailə həyatı qurmuşuq. Hətta bizim toyumuzda arxa fonda başımızın üstündə bayraq asılmışdı. Bu da onun üçün qürur verici bir an idi. Ailəli olduğumuz üçün müddətində həmişə şəhid olacağı təqdirdə hansı adımlar atmaq lazımdır, nələr başıma gələ bilər, hamısını bir-bir açıqlamışdı. Rəğbət bəhs idi Polat Həşimova. Döyüş yoldaşları dedilər ki, onlara deyib ki, siz də məni Polat Həşimovun yanında görəcəksiniz. Həqiqətən də Fəxri Xiyabanda Polat Həşimov dəfn edilən sıralarda dəfn olunmuşdu Arif. O dedi ki, sən başa düşmürsən, şəhidlik hər adama nəsib olunmur, o uca məqamdır. Dərk edirəm ki, həqiqətən hər insan şəhid ola bilmir, şəhidlik məqamına ucala bilmir. Mən çox istəyərdim ki, mənim qızım Abbaslı Ləman Arif qızı böyüyəndə öz atası kimi vətənpərvər ruhda böyüsün, yeri gələrsə hərbçi olsun, hərbin sirrini öyrənsin və atasının ruhu bununla da şad olsun. Bu yolda yiğitlər can qoydu, torpağı qorudu.